İsveçdə fəaliyyət göstərən Azərbaycan icması ölkə parlamentinin qarşısında piket keçirib. Stokholmun Mintorget beyni adında baş tutan aksiya zamanı soydaşlarımız Azərbaycanın dövlət sərhədində Ermənistan silahlı qüvvələrinin törətdiyi geniş miqyaslı təxribata və ölkəmizə qarşı aparılan təcavüzkar siyasətə etiraz edib. Azərbaycanın və İsveçin dövlət bayraqlarının dalğalandırıldığı aksiyada Qarabağ Azərbaycandır, Azərbaycan sülh istəyir, Ermənistan öz qeyri-qanuni qoşunlarını Qarabağdan çıxar, Ermənistan sülh müqaviləsini imzala, Ermənistan təcavüzkar siyasətini dayandır, Ermənistan terroru dayandır, Ermənistan regionda təxribatçı olma, hərbi təxribatlarını dayandır kimi şüarlar səsləndirilib. Ölkəmizin ərazilərində Ermənistan tərəfindən minaların bastırılması, Azərbaycanın tarixi mədəni abidələrinin dağıdılması və itkin düşmüş azərbaycanlıların taleyi ilə bağlı narahatlıq bildirilib. Soydaşlarımız İsveç siyasi dairələrinin və ictimaiyyətinin diqqətini bölgədə sülhə mane olan amillərə cəlb ediblər.